Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda çox ləzzətli, yumuşaq, karamelli pirov reseptini sizinlə paylaşıram. Qaba bir ədəd yumurta sındırmışam. Bura yarım stəkan şəkər tozu tökürəm. Yarım stəkan duru yağı. 1 çay qaşığı vanil. 2 yemək qaşığı xama qatıqda olar. Süd əlavə edirəm. Bunları çırpma teli ilə qarışdırıram. Alınan qarışıma 2 yemək qaşığı un, 1 paket qabartma tozu qarışdırıram. Manla tökürəm 1 stəkan qarışdırıram. Belə bir qarışım alınır. Alınan qarışımın hamısını duru yağla yağladığım formaya boşaldıram. Formada 5 dəqiqə gözlədirəm. Sonra 180 dərəcəlik sobada 30-35 dəqiqə bişirirəm. Karamel üçün qazancıya yarım stəkan şəkər tozu töküb şəkərin əriməsini gözləyirəm. Şəkər tozu artıq yanlardan əriməyə başlayır. Qarışdırırıq. Şəkəri karamelləşməsini gözləyirik. Şəkər artıq karamelləşib. 1 stəkan su götürmüşəm. Yarım stəkan suyu bura tökürəm. Şəkərin əriməsini gözləyirəm. Qalan yarım stəkan suya 1 yemək qaşığı qarğıdal nişastası əlavə edirəm. Bunu unla da əvəz eləmək olar. Karamelləşmiş şəkəri tam əridirik. Tam əridikdən sonra nişastalı qarışımı bura əlavə edib dayanmadan qarışdırırıq. Qatlaşana qədər pişiririk. Karamelim artıq qatılaşdı. 1 dəqiqə belə qaynadıb ocaqdan götürürəm. Şərbəti qaynatmıram. Qaba yarım stəkan şəkər tozu, 1 stəkan qaynar su tökürəm. Qarışdırıram. Şəkər tozunu suda əridirəm. Piroqum bişdi, hazır oldu. Bir 10 dəqiqə gözlədirəm. Sonra üstündə belə çöplə deşikləri açıram. Hazırladığım şərbəti üstünə gəzdirirəm hər yerinə. Yarım saat gözləyirəm, şərbəti özünə çəkir. Şərbəti özünə çəkdikdən sonra doğrayıram. İstənilən şəkildə doğramaq olar. Hazırladığım karamelin hamısını üstünə gəzdirirəm. Hər yerinə yayıram. Karamelsiz də olar. Üstünə sadəcə kakos səpə bilərsiniz. Amma karamellə çox dadlı olur. Üstünə banan düzürəm. Görüntüsü üçün. Bananın üstünə də rəndələnmiş şokolad tökürəm. Siz istədiyiniz kimi bəzəyə bilərsiniz. Piroqum hazır oldu. Çox ləzzətli, karamelli, yumuşaq bir piroq alınıb. Hazırlanması çox asandır. Siz də hazırlayın ailəniz üçün. Videomu izlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyi, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.